97-ci ili 15 iyun tarixindən bayram edilən 1998-ci ildən isə dövlət bayramı statusu alaraq hər il rəsmi bayram kimi qeyd edilən 15 iyun xalqımızın Milli Qurtuluş günüdür. Bu şanlı tarix səhifəsini yaradan isə yenə də Azərbaycanın inkişafında, müstəqilliyində, gələcəyində müstəslər oynayan, daim xalqına arxalanan və arxa dayaq olan Bir insan Heydər Əliyevdir. 1991-ci Oktyabr ayında Azərbaycan yenidən öz müstəqilliyini əldə etdikdən sonra Ermənistanın işğalçılıq niyyətini güddəmtəcavüzü respublika vəziyyəti gərginləşdirirdi. Vətənim bu ağır dövründə Azərbaycan Kommunist Partiyası Mərkəzi Komitəsinin sədri olmuş 1969-cu, 1982-ci daha sonra Sovet İttifaqı Kommunist Partiyası Mərkəzi Komitəsi Siyasət Bürosunun üzvü SSRN-nin nazir belə Sovet Sədrinin birinci müavini. 1991-ci, 1993-cü illərdə Naxtəvan Muxtar Respublikasının Ayli Məclisinin sədri Heydər Əliyev hakimiyyətə qayıtdı. 1993-cü il, iyunun 15-də Heydər Əliyev Azərbaycan Respublikası Ali Sovetinin sədri seçildi. Beləliklə 15 iyun Azərbaycan tarixən Milli Qurtuluş Günü kimi daxil oldu. Mən buna görə də tariximizə Milli Qurtuluş Günü daxil olmuş 1993-cü ilin 15 iyun günü onu qiymətləndirənlər dərindən dərk edənlər üçün çox əzizdir.